Son zəng günü Qubadakı Zaur Cəfərov adına 3 saylı tam orta məktəbin həyəti bayram ovqatlı bəzənmişdi. Bir kənarda bugünkü məzunların 11 il əvvəl kiçici yerlərindən tutub məktəbə gətirən valideynlər, digər tərəfdə isə onların hər şıltaqlığına, hər dəcəlliyinə qayğıkeş bir ata və ana kimi dözən, onlara təkcə bilik verməklə kifayətlənməyib, həm də həyata hazırlayan, düzgün yol göstərən müəllimlər dayanıb. Tədbir məzunların məktəb illəri mahnısının sədaları altında öz yerlərinə alması ilə başladı. Çıxış edən müəllimlər, valideynlər bugünün məzunlarına sabahın layiqli vətəndaşları, tələbələri olmağı arzuladılar. Son zəng tədbirində Quba rayon İcra Hakimiyyətinin başçısı Ziyəddin Əliyev çıxış edib. İcra başçısı vurğulayıb ki, son illər Qubada təhsil sahəsində xeyli iş görülüb. 58 yeni məktəb binası tikilib, 12 məktəbin binası əsaslı təmir olunub. Təhsil müəssisələrinin maddi-texniki bazası xeyli gücləndirilib. İnformasiya texnologiyası yalarının tətbiqi sahəsində mühüm irəliləyişlər əldə olunub. Dövlət başçımızın sərəncamı ilə 960 şagird yerlik Alekseyevka kənd tam orta məktəb binasının tikintisi başa çatmaq üzrədir. 8 yaşayış məntəqəsində quraşdırılan modul tipli məktəblər yeni dərs ilində istifadəyə veriləcək. Daha 5 kənddə modul tipli yeni məktəblərin quraşdırılması nəzərdə tutulur. Qubanın 1-ci Nüqədi kəndində Heydər Əliyev fondu tərəfindən 870 şagird yerlik yeni məktəb binası inşa ediləcək. Cari ilin ali məktəblərə qəbul imtahanlarının ilkin nəticələrinə görə abituriyentlərimizdən 43 nəfər 500-dən, 9 nəfər isə 600-dən yuxarı bal toplamışdır. Bugünkü mərasimə toplaşdığımız artıq 60 ildir fəaliyyət göstərən Quba şəhəri Zaur Cəfərov adına 3 nömrəli tam orta məktəbin olduqca gözəl ənənələri və çoxlu uğurları vardır. Son zəng tədbirində vətən sevgisi, müəllim əməyinə qiymət, məktəb illərinin unudulmazlığı mövzusunda şeirlər söylənib, mahnılar ifa olunub. Sabaha addımlayan gənc oğlunda, qızında qeyrət görmək istəyən Azərbaycana gəlsin. 2018-2019-cu dərs ilində Quba rayon təhsil şöbəsinin tabeliyində 135 ümumi təhsil məktəbi fəaliyyət göstərib. Onlardan 67 məktəb tam orta, 63 məktəb ümumi orta məktəb kimi fəaliyyət göstərmişdir. İbtidai təhsil səviyyəsində, yəni 4-cü sinifləri 2583 şagird başa vurub. 9-cu siniflər üzrə bu il 1939 şagirdimiz ümumi orta təhsil pilləsini bitirir və tam orta təhsil üzrə, yəni 11-ci sinifi 1277 şagirdimiz başa vurur. Qeyd edək ki, 2018-2019-cu tədris ilinin yekunlarına görə Quba rayonu üzrə 135 ümum təhsil müəssisəsində 24.198 şagird təhsil alıb. Şagirdlərin təlim tərbiyəsi ilə 2561 müəllim məşğul olub. 2799 şagird 1-ci sinifi, 2799 şagird 4-cü, 2583 şagird 9-cu, 1256 nəfər şagird isə 11-ci sinifi bitirib. Bu gün bütün respublikada olduğu kimi Xaçmaz rayon Zərifə Əliyev adına liseydə də son zəng oldu. Artıq bu ildə dərs ilini başa vurduq. Mən bütün valideynləri təbrik edirəm. Şükürlər olsun, heç bir valideynin zəhməti itməsin, hamısı evladının bəhrəsini görsün. Əlbəttə ki, bir məktəbə yetirəndə sevinirik uşağı, bir də ki, məktəbi bitirəndə. Amma sevinciniz tükənməsin, həmişə sevinəsiniz, fəxr edəsiniz evladlarınızla. Uspixov. Удачи, чтобы все... Uğurlar, xoşbəxtlik arzu edirəm. Yaşamlarında hər şey gözəl olsun. Müəllimlərindən, məktəblərindən xoş xatirələrini özləri ilə aparsınlar. Bundan sonrakı həyatlarında da uğurları bol olsun. Onlara baxıb fəxr edək. Vətənpərvər və düz insanlar olsunlar. Həyatda istədikləri hər şeyə nail olsunlar. Yolları açıq olsun. Bütün məzunları təbrik edirəm, bütün valideynləri təbrik edirəm, bütün sinif rəhbərlərini təbrik edirəm. Əlbəttə müəllimləri, sinif rəhbərləri, onların əməyi çox böyükdür. Ən gözəl, eyni zamanda səmimi bir kədərlə dolu son zəng. Bir tərəfdən məktəb illərinin artıq arxada qaldığını anlayırsan, digər tərəfdən hələ də məktəbdən, sinifindən, sinif yoldaşlarından, müəllimlərindən ayrılmaq çətin gəlir sənə.
böyük, müstəqil həyatın çətin yoluna qədəm qoyulur. Son zəngin cingiltili sədaları hər birimizin qəlbində məktəb xatirələrini oyadır. Sinif yoldaşlarımızın gülüşləri, heç zaman bitməyəcəyini təsəvvür etdiyimiz dərslər, tez başa çatan tənəffüslər, bəziləri ciddi, bəziləri mehriban müəllimlər. Son zəngdən sonra bunların xatırlanması tam başqa xarakter daşıyır. Son zəng uşaqlığımıza son vidadır. Bu həyatımızın uşaqlıq dövrünə son, gələcəyin dumanlı və cazibədar, bir o qədər də məsuliyyətli mərhələsinə girişdi. Ona görə də biraz kədərlə, biraz göz yaşı ilə qarışaraq bu günümüzdən sabahımıza doğru səbirsizlikdir son zəng. ...11 il az deyil. Bu illər ərzində birlikdə olduğumuz müəllimlərimiz, dostlarımız, rəfiqələrimiz... ...bəlkə də bugündən sonra yalnız xatirə olaraq qalacaq bizim üçün. Amma yerini heç bir his, duyğu, xatirə doldurmayacaq. Ancaq son zəng həm də bir qapının arxamızda bağlandığını, üzümüzə isə yeni qapıların açıldığını anladır bizə. Bu yeni qapıdan keçib, böyük həyata qədəm qoyan bütün məzunlara uğurlar arzu edirik. Bundan sonra oxuduğunuz məktəbə, müəllim və sinif yoldaşlarınıza xoş sədalarınız yetişsin. Hər bir insanın həyatında məktəb illəri böyük rol oynayır. Məktəb bizə ikinci ailə olub. Burada yazıb oxumağı da, vətəni sevməyi də, bir-birimizə qardaş bacı olmağı da öyrənmişik. İnsan həyatında elə günlər olur ki, ömür boyu unudulmur. Bu yadda qalan və hər an xatırlana biləcək günlərdən biri də son zəng günüdür. Siyəzən şəhər Cəfər Cabbarlı adına bir sayılı tam orta məktəbdə rayon icra hakimiyyətinin başçısı Novruz Novruzov və təhsil nazirinin müavini İdris İsayevin iştirakı ilə keçirilən son zəng tədbirində xüsusi vurğulandı ki, uşaqlığımızın ən çılğın, ən qayğısız vaxtları məktəb illərində olub. Hər dəfə məktəbdən söz düşəndə, məktəbi görəndə ürəyimiz sızıldayır, qəlbimizin dərinliklərindən kaş o günlərə dönə biləydim arzusu keçir. Artıq bu arzuda olanların sırasına bu ilki 11-cilər də qoşulur. Çıxış edən müəllimlər, valideynlər, məzunları gələcək həyatlarında uğurlar arzuladılar. Bu ilki qəbul imtahanlarında yüksək nəticə göstərənləri təbrik etdilər. Təhsil Nazirinin müavini İdris İsayev son illər respublikamızda həyata keçirilən uğurlu təhsil islahatları, yeni tədris ocaqlarının inşası, əsaslı təmiri və maddi texniki bazasının daha da yaxşılaşdırılması istiqamətində görülən işlər barədə ətraflı çıxış etdi. Tədbirdə Siyəzən rayon icra hakimiyyətinin başçısı Novruz Novruzov bu ilki məzunlara xitabən qeyd etdi ki, bugündən etibarən siz məktəbə şagird kimi yox, müstəqil Azərbaycanın azad gəncləri kimi gələcəksiniz. Arzu edirik ki, bütün məzunların səsi ali təhsil ocaqlarından gəlsin və sizi öz qoynunda sevimli balası kimi əzizləyən məktəbinizi, istəkli müəllimlərinizi unutmayasınız. Bugün münasibəti ilə bütün məzunları təbrik edən icra başçısı arzu edib ki, tələbə adına layiq görülüb öz əməlləri ilə vətənimizin adını həmişə zirvələrə ucaltsınlar. Siyəzəndəki son zəng tədbirində məzunların hazırladığı Əlvida məktəb mövzulu ədəb-bədii səhnəciklər, aşağı sinif şagirdlərinin ifasında mahnı və rəqs nümunələri iştirakçılarda xoş duyğular yaratdı. Onu da qeyd edək ki, ali məktəblərə qəbulun bu ilki nəticələrinə əsasən Siyəzən şəhər Cəfər Cabbarlı adına bir saylı tam orta məktəbin əksər məzunları 500 və 600-dən yuxarı bal toplayıb, indi qalır düzgün seçim edib tələbə adını qazanmaq.